Şuşa polis şöbəsi Şuşa şəhərinə köçürülüb. Şöbə əməkdaşları artıq işğaldan azad edilmiş Şuşa şəhərindədir. Şuşa şəhər polis şöbəsinin rəisi şəhər üzrə komendant təyin olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov bildirib ki, Prezident İlham Əliyevin Azərbaycan Respublikasının işğaldan azad olunmuş ərazilərində müvəqqəti xüsusi idarə etmənin təşkili haqqında fərmanına uyğun olaraq Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə işğaldan azad edilən rayonlara polis şöbələri köçürülür. Şuşa şəhər polis şöbəsinin rəisi şəhər üzrə komendant təyin olunub. Zahidov onu da bildirib ki, Azərbaycan Respublikasının inzibati ərazi bölgüsünə müvafiq olaraq polis şöbələri müvəqqəti komendantlıqlar kimi hər rayon üzrə xüsusi idarə etməni həyata keçirəcəklər. Qeyd edək ki, Şuşa şəhəri 8 noyabr 2020-ci il tarixdə erməni işğalından azad edilib.